Salam uşaqlar, bugün biz artık yeni bir fəslə başlayacağız. Biz artık sizinle beraber genetikanı öğreneceğiz. Mövzumuza nəzər salsaq, genetika nədir? Artık mövzu bunu bize deyir. Genetika, irsiyyət ve dəyişkənlik haqqında elmdir ve bir de onun bir məsələsini araşdıracağız ki, bu da monohibrid çarpazlaşmadır. Uşaqlar, əgər genetika irsiyyət və dəyişkənlikdən danışan bir elmdirsə, bizə sual verə bilərlər. Bu genetika nə vaxtdan mövcuddur belə? Onda mən deyəcəm ki, elə canlılar yaranmağa başlayan bir devirdən genetika olub. Çünki orada irsiyyət də olub, dəyişkənlik də olub. Amma o elm kimi, yəni genetika elmi kimi sonradan formalaşmağa başlayıb. Gəlin görək, genetika elmində hansı işlər görülüb və hansı alimlərin, artıq ardıcıl dəstlərimizdə buna biləcəyik, hansı xidmətləri var, onların kəşfləri nədən ibarət olubdur. Və siz artıq bilirsiniz, irsiyyət nədir, dəyişkənlik nədir. Yəni, əlamətlərin qorunub nəslə ötürülməsi kimi ümumi xassə irsiyyətdir, amma növün daxilində baş verən dəyişkənlik, yəni, orqanizmi yeni əlamət qazanmaq xüsusiyyəti isə artıq bu dəyişkənlik hesab olunur. Gəlin onda, biz baxaq, burada nə görünür? Burada Iosif Kelreiter'in apardığı bir təcrübə görünür. Yəni, o 1760-cı ildə belə bir təcrübə aparıb. Yəni, 18-ci əsrdə olan bir təcrübədir. Fikir verirsinizsə, iki bitki götürülüb, onların rənglərinə nəzər salanda və orada olan prosesi izləyəndə birinin tozcuğu kəsilib, tozlanmasına imkan verilməyib, ikinciyə həmin o tozcuqlar sanki səpilib və çarpazlaşma aparılıb. Və alim müəyyən eləyib ki, burada iki bitkinin qarışığına oxşar xüsusiyyətlər alınıb. Amma çox təəssüf ki, o bunu bir axıra qədər sübut eləyə bilməyib. Genetikada olan işləri davam elətdirən alimlərdən biri də Gregor Mendel olub. Deməli, Gregor Mendelin apardığı işlərə nəzər salanda o öz təcrübəsini noxud bitkisi üzərində aparıb. Amma onun özü paltarına fikir versək, rahib paltarı var. Ancaq onun özü eyni zamanda riyaziyyatçı, həm də biolog olub. Və biologiya həvəsi daha çox olub. Və kilsənin həyətində balaca bir sahə olub. Həmin sahədə o noxud bitkisi üzərində təcrübələrini aparmağa başlayıb. Sual olunar. Niyə o təcrübələrini noxud bitkisi üzərində apardı? Əgər biz noxudun əlamətlərinə nəzər salsaq, onun bir-birindən fərqlənə çoxlu formaları olduğunu görərik. Nəzər salsaq, meyvələr müxtəlif rəngdədir, çiçəklər müxtəlif rəngdədir, toxumlar ölçüsünə görə, formasına görə fərqlənir, bitkilərin özləri boylarının hündür və alçaq olmasına görə fərqlənir, hətta onun meyvələrinə nəzər salanda onlarda yeni bir yalnız rənginə görə yox, formaya görə də biz fərq görürük. Və burada mühüm əlamətlərdən biri də uşaqlar. Noxud bilirsiniz ki, öz-özünə tozlanan bitkidir, amma onu çarpaz tozlandırmaq da mümkündür. Buna görə də o öz təcrübələrini aparıb bu bitki üzərində. Amma onun apardığı təcrübələrə keçməmişdən qabaq, genetikada çox mühüm terminlər var ki, siz onları mütləq bilməlisiniz. O terminlər nələrdir? Əgər biz bu terminlərə nəzər salsaq, görərik ki, burada dominant gen, yəni dominant gen deyəndə bu üstün genləri nəzərdə tutur. Hansı ki əlamət çarpazlaşmada özünü ilk növbədə biruzə verirsə, o əlamətə biz deyəcəyik dominant əlamət. İndi siz Mendelin apardığı təcrübələrdə bunu müşahidə edəcəksiniz. Və yaxud da burada resessiv gen. Resessiv gen deyəndə bu gizli qalandır. Əgər o tam çarpazlaşma nəticəsində təmiz genotipə malik olmursa, heç vaxt özünü biruzə verə bilmir. Yəni, dominant genin yanında resessiv gen özünü göstərə bilmir. Və yaxud da burada fikir verirsinizsə simvolik işarələr var. Burada erkək fərdin işarəsi kvadrat görünür, dişi fərdin işarəsi bir dairə kimi görünür. Və yaxud da bu işarələrə baxanda orada erkək qamet başqa formada, dişi qamet isə digər formada görünür. Və yaxud da lokus termini var burada. Nədir?
Lokus bilirsiniz ki, xromosomda çoxlu genlər yerləşir. O genlərin yerləşdiyi yer lokus adlanır. Gəlirik buradan allergenlər. Əgər nəzər salsaq ki, allergenlər nədir? Baxırıq ki, allergenlər homoloji xromosomların eyni sahədə yerləşməsidir. Bax, fikir verirsinizsə, kiçik A-lar. Deməli, burada eyni sahədə yerləşən genlərə biz deyirik allergenlər. Və yaxud da homozigot. Homozigot uşaqlar öz nəslində parçalanma verməyən fərdlərə deyilir. Və onlar həmişə eyni cür qamet hazırlayırlar. Amma heterozigot termininə nəzər salanda aydın olur ki, çarpazlaşma nəticəsində heterozigotlar parçalanma verirlər, bunlar eyni zamanda müxtəlif cür qametlər hazırlayırlar. Fenotip, orqanizmin xarici və daxili əlamətlərinin cəminə deyilir. Genotip, valideynlərdən alınan genlərin cəmidir. Parentali, valideyn deməkdir. Filiali, qız deməkdir. Deməli, bunları siz mütləq və mütləq bilməlisiniz ki, öz apardığınız hər hansı bir işdə və yaxud da məsələlərdə onu tətbiq eləməyi bacarasınız. Onda gəlin görək, Mendel təcrübələrini necə aparıb. Mendel təcrübəsini aparan zaman ilk növbədə noxud bitkisində rənglərə görə fərqlənən toxumları götürüb. Yəni, burada siz görürsünüz ki, sarı toxumlar var və yaşıl toxumlar var. Sarı ilə yaşıl toxumu çarpazlaşdıranda, yəni onlardan alınan təbii ki, bitkilər çarpazlaşdırılır, çiçəklər çarpazlaşdırılır. Alınan nəsildə ilk növbədə nə alınıb deyəndə biz baxacaq ki, əvvəlcə bunların hamısı olubdur sarı. Onda nə nəticə çıxardıram? F1 nəslində, yəni birinci alınan nəsildə əlamətlərin hamısı eyni oldu. Hamısı sarı oldu. Elə burdanca biz Mendelin birinci qanununa gəlib çıxırıq. Mendelin birinci qanununda deyilir ki, birinci nəsildə bütün əlamətlər eyni olur. Yəni, monohibrid çarpazlaşdırma aparanda F1-də əlamətlərin hamısı eynidir. Buna ya eynilik deyirik, ya da dominantlıq. Hamısı eyni oldu, hamısı sarı oldu. Deməli, sarı yaşıl üzərində dominantdır. Onda dəs görəsən, bu alınanlar ikinci nəsildə necə olacaq? O, həmin toxumları əkir və burada çarpaz yox, öz-özünə tozlanma gedir. Çünki artıq bütün fərdlərin hazırladığı qametlər eyni olacaq. Və alınan nəsildə biz nə görürük? Alınan nəsildə görürük ki, Mendel özü müşahidə elədi ki, toxumları saydı və müşahidədə həm sarı, həm yaşlı toxumlar olduğu müəyyən olunmuşdu. Aydın olur ki, burada 6022 dənə sarı, 2001 dənə isə yaşıl toxum alınıb. Deməli, burada nə baş verdi? Burada parçalanma baş verdi. Elə burdan da Mendelin genetikada olan ikinci qanun özünü biruzə verir. Parçalanma qanunu. Və biz bura nəzər salanda və bu sxemi nəzərdən keçirdəndə görürük ki, birinci nəsildə eyni olan formalar çarpazlaşdırılan zaman, ikinci nəsildə parçalanma 3:1-ə nisbətindədir. Yəni, sarı toxumlar 3, yaşıl toxumlar 1 hissədir. Və yaxud da nəslin 4/3 sarıdır, nəslin 4/1 isə yaşıldır. 3:1-ə nisbətində alındı. Neçə genotipimiz var? Genotiplərə əgər biz nəzər salsaq, aydın olur ki, burada olan genotiplər 3 olacaq. Yəni, bax fikir verirsiniz, böyük A-lar, kiçik A-lar, iki hissə isə böyük A və kiçik A. Və bizdən soruşanda fenotip neçədir? 2. Genotip neçədir? 3. Nisbət necədir genotipə görə? 1-2-1 nisbəti. Bax, bu olur parçalanma qanunu. Yəni, Mendelin apardığı təcrübədə biz bunu müşahidə etdik. Və burada dediyimiz sxematik olaraq görünür. İndi mənə yenə də bir sual verirlər ki, müəllim, görəsən, biz bu sarının, bu sarıdan fərqləndiyini zahirən görmürük. Bunu necə fərqləndirmək olar? Ki, biz görürük ki, burada bu homozigotdur, eyni cür qamet hazırlayır. Amma bu heterozigotdur, bu müxtəlif cür qamet hazırlayır. Bunu müəyyən eləməkdən ötürün uşaqlar, analiz edici çarpazlaşma aparılır. Analiz edici çarpazlaşma nə deməkdir?
Deməli, analiz edici çarpazlaşmada fikir verirsinizsə bura, deməli, burada homozigot çiçəkdir. Bu da homozigot çiçəkdir, bu resesivdir, bu isə dominant əlamətlidir. Əgər homozigot dominantla resesiv əlamət çarpazlaşarsa, onda hamısı dominant əlamətə malik olur. Noxudu da götürsəm, deməli, homozigot sarı ilə yaşıl çarpazlaşdırılanda toxumların hamısı saralınacaq. Ancaq sxemdən göründüyü kimi, əgər bizim qırmızı rəngli çiçəyimiz və yaxud da heterozigot sarı toxumumuz resesiv əlamətli ilə çarpazlaşırsa, nəsildə parçalanma verir. 50% dominant əlamətli, 50% isə resesiv əlamətli fərdlər alınır. Yenə bir sual meydana çıxır. Görəsən, həmişə çarpazlaşma nəticəsində bu cür mü xüsusiyyətləri biz görürük, yoxsa başqa bir xüsusiyyətlər də var? Onda gəlin, belə bir sxemə də nəzər salaq. Aydın olur ki, bax fikir verirsiniz, ağ rəngli xoruzla qara rəngli toyuq çarpazlaşdırılıb, yəni hibridləşmə aparılıb və bu zaman burada görünən heyvanlara nəzər salanda mavi rəngli heyvanlar alınıb. Axı, burada mavi rəng yoxudur. Deməli, burada ikisinin qarışığı alınıb və nəticə çıxardıram. Heç bir əlamət digəri üzərində dominant deyil. Buna deyilir, irsiyyətin aralıq xarakteri və yaxud da natamam dominantlıq. Onda sual olunur, bəs burada bunlardan alınan ikinci nəsildə nə görünər? İkinci nəsildə bu görünür. Bir əlamət ağ rəngli, ikisinə fikir verirsinizsə, iki hissə mavi rəngli, bir hissə isə qara rəngli alınır. Deməli, burada bizim fenotipin sayı genotipin sayına bərabərdir. Bax, bu Mendelin apardığı təcrübələr nəticəsində və genetikada araşdırmalar nəticəsində gəlinən nəticədir. Biz buna deyirik, monohibrid çarpazlaşmada baş verən qanuna uyğunluqlar. Hətta uşaqlar, siz bilirsiniz ki, qan qruplarımız var. Qan qruplarında birinci qrup homozigotdur. İkinci və üçüncü qrupda həm homozigotlar, həm heterozigotlar var. Dördüncü qrup isə yalnız heterozigot genotipli insanlardır. Özünüz, məsələlərimiz var tapşırıqlarınızda. O məsələlərə baxıb, hansı qan qruplu insanların, hansı qan qruplu evlatları dünyaya gələr, onu müəyyənləşdirərsiniz. Bilirsiniz ki, bu çox maraqlı məsələdir və özünüz o qənaətə gələcəksiniz ki, ailələr ola bilər ki, uşaqların qanları, yəni qrupuna görə valideynlərinkinə oxşar olar, ola bilər ki, oxşar olmaz. Bunu həyatda bilmək lazımdır ki, bu bizim gələcəkdə də lazım olan, faydalı olan məsələlərdən biri olduğuna görə köməyimizə çata bilər. Sağ olun, növbəti dərsimizə gedər. Salam, əziz uşaqlar. Bugün biz sizinlə yeni bir mövzunu öyrənəcəyik. Bugünkü mövzumuzun adı sikloalkanların adlandırılması və izomerliyidir. Bildiyiniz kimi, hər sinifi keçəndə biz hər sinifdə onların adlandırılması, izomerliyi, alınması, fiziki kimyəvi xassələrini və sonra isə tətbiq sahəsini öyrənirik. Çünki kimyanın vəzifəsi budur uşaqlar. İndi isə gəlin baxaq, görək sikloalkanları necə adlandırırlar. Beynəlxalq nomenklaturaya əsasən sikloalkanları adlandıran zaman, demək, eyni sayda karbon atomu olan alkanın adının əvvəlinə siklo sözünü əlavə edirlər. Yəni siklo sözü əlavə olunur. Amma əsas məsələ, demək, əcdadlarında, yəni açıq zəncirli alkanlardakı alkanın adı karbon atomunun sayına əsasən deyilir. Məsələn, burada görürsünüz zəncirdə, yəni sikldə, qapalı zəncirdə 3 karbon atomu var, demək bu propandır. Sadəcə bunun əvvəlinə siklo sözü əlavə edəcək, siklopropan, siklobutan, siklopentan, sikloheksan. Bax, beynəlxalq nomenklaturada sikloalkanları bax bu cür adlandırırlar. Əgər zəncirində əlavə şaxə olarsa, əvəz edici olarsa, yəni hidrogen atomlarından biri və yaxud da bir neçəsi radikalla əvəz olunarsa, onda isə
onları adlandırarkən, demək biz əsas zəncir hesab edilir sikli əmələ gətirən karbon atomları və sonra zəncirdən kənar isə radikallar olur. Biz radikalın adını, sonra isə əsas zəncirdəki karbon atomlarının sayına əsasən alkanın adını əlavə edərək deyəcəyik. Və beləliklə onda bu maddənin adı olur. Radikalın adı metildir. Metil sikldə 4 karbon atomu olduğuna görə butandır və siklo sözü əlavə edirik, olur metil siklobutan. Burada radikal həvəz edici etil radikalıdır. Etil siklopropan. Nə üçün? Çünki sikldə 3 karbon atomu var. Əgər əvəz edicilər birdən artıq olarsa, burada artıq adlandırmada və yaxud da müxtəlif olarsa, adlandırılmada müəyyən alqoritmləri həyata keçirməliyik, yəni müəyyən ardıcıllıq olmalıdır. Bunun üçün əvvəlcə biz, bax görürsünüz, sikldə olan karbon atomların nömrələnməsində birinci diqqətli olmaq lazımdır. Biz bunu bu cür də nömrələsək, bir də var bu cür nömrələmək, bu səhv göstərilib. Səbəb odur ki, bu cür nömrələyəndə birinci radikalın yeri birinci karbon atomu, ikinci radikalın yeri isə dördüncü karbona düşdüyünə görə cəm 5 eləyir. Burada isə birinci karbon, burada isə ikinciyə düşür və cəm 3 eləyir. Bizim əvvəlki, yəni doymuş karbidrogen alkanlarda yadınızdadırsa adlandırarkən deyirdik ki, radikalların yerlərinin cəmi, yəni karbon atomların nömrələrinin cəmi kiçik olan adlandırma daha düzgün hesab olunur. Ona görə də biz buradan başlayaraq nömrələmə aparırıq və ondan sonra biz növbəti prosesi həyata keçiririk. Demək, beləliklə gördüyünüz kimi düzgün nömrələmə apardıqdan sonra radikalların yerini, siklo sözünü və sonra əsas zəncirdəki karbon atomlarına uyğun gələn alkanın adını deyəcəyik. Beləliklə 1,2-dimetil siklobutan. Yox, əgər sikldə, yəni əsas qapalı zəncirdə iki müxtəlif radikal, yəni bundan əvvəlki eyni radikallar idi. Burada isə iki müxtəlif radikal varsa, burada kiçik radikalın birləşdiyi tərəfdən nömrələnmə aparırıq və sonra kiçikdən böyüyə radikalların əvvəlcə yeri, adı, əgər sayı çoxdursa, latınca sayı və sonra isə siklo sözü əlavə edib, əsas zəncirdəki karbon atomlarının sayına uyğun olan alkanın adını deyirik. Beləliklə, 1 metil, 3 etil, siklo, 6 dənə karbon atomunu olduğuna görə heksan. Bu maddənin beynəlxalq nomenklaturaya əsasən adı 1 metil, 3 etil, siklo, heksan olur. İndi isə keçək uşaqlar, bunlarda izomerliyə baxaq. Əgər bundan əvvəlki dərsimizdə yadınızdadırsa, biz dedik ki, bunlarda ümumi formul CnH2n-ə bərabərdir. Bunlar hansı siniflərdə də var idi belə bir ümumi formul? Bəli, düz deyirsiniz. Etin sırası karbidrogenlərində də CnH2n ümumi formuluna malik idilər. Demək, onda bunlar həm siniflər arası izomerliyə əmələ gətirəcək, bunlarda quruluş izomerliyi də olacaq, sonra zəncirin vəziyyətinə görə, indi baxaq görək, hansı izomerliklərə bunlarda rast gəlinir. Demək, siklo alkanlarda mövcud olan quruluş izomerliyi birinci siklin ölçüsünə görədir, siklidə əvəz edicinin vəziyyətinə görədir, sonra əvəz edicinin quruluşuna görədir və bir də siniflər arasıdır. Siniflər arasını artıq dedik bunlar etin sırası karbidrogenləri ilə siniflər arası izomerliyi təşkil edir. İndi sinif daxili quruluş izomerliklərinə baxaq uşaqlar, əvvəlcə zəncirin ölçüsünə baxaq. Bax, burada görürsünüz, siklopentandır. Siklopentan da 5 dənə demək karbon atomu var. Amma orada bir, yəni ki, karbonu nəzərən çıxardanda zəncir, əsas zəncir, yəni sikl balacalaşır, 4 dənə karbon atomu olur. Demək, onda olur o metil, siklobutan. Burada isə 2 dənə karbon atomunu nəzərən çıxartdıqda zəncir, yəni sikl biraz da balacalaşır və olur etil siklopropan. Demək, bu oldu əsas zəncirin demək vəziyyətinə görə. Sikldə əvəz edicinin vəziyyətinə görə izomerliyə baxdıqda, baxın, görürsünüz, burada 2 dənə metil radikalı var. Bunlar, demək,
dalba-dalda yerləşə bilər və bir-bir, yəni qonşu karbon atomlarında da ola bilər, bir-birindən uzaqda da yerləşə bilər. Qonşu karbon atomlarında olanda olur 1,2-dimetil siklobutan, qonşu olmayan karbon atomlarında birləşəndə olur artıq 1,3-dimetil siklobutan. Bu, əvəz edicinin vəziyyətinə görə idi. Əvəz edicinin quruluşuna görə baxdıqda isə, məsələn, burada görürsünüz, hər ikisi əsas sikl heksandır, yəni sikloheksandır, 6 dənə karbon atomu var. Birindən birləşən radikal, yəni burada propil radikalıdır. Normal quruluşu malikdir. Burada isə propil radikalı izomerləşib izopropil radikalına çevrilir. Demək, buradakı izomerlik nəyə əsasən oldu uşaqlar? Əvəz edicinin quruluşuna görə. Onda biz birinci maddənin adını deyəcəyik. Propil sikloheksan. Burada isə deyəcəyik izopropil sikloheksan. Bax, bu izopropildir. Zəncir, yəni sikl heksan olduğuna, 6 dənə karbon atom olduğuna görə, demək, izopropil sikloheksan. Bunu da bu cür adlandıracağıq. İndi isə burada butanı görürsünüz, siklobutanı görürsünüz və siklobutanın gəlin izomerliklərinə baxaq, görək hansı izomerlər əmələ gətirilir. Burada birinci sikli normal şəkildə sikl yazılır və 4 dənə karbon atomunu olduğuna görə olur siklobutan. Burada isə nəzərən bir hidrogeni çıxardırıq, sikl balacalaşır, metil siklopropan. Bunlar sinifin daxilindəki izomerləridir. Bu isə doymamış, yəni etin sırası karbidrogenlərlə təşkil elədiyi izomerləridir. Burada demək, buten 1, buten 2 və demək, burada deyəcək 2 metil propen. Bax, bu izomerlər, bu maddələr siklobutanın izomerlərini təşkil edir. 2 dənə sinifin daxilində, 3 dənə isə siniflər arası və beləliklə butanın, siklobutanın 5 dənə izomerliyinə rast gəlirik. İndi isə baxaq, məsələn, siklopentanın izomerlərinin necə əmələ gəldiyinə. Əvvəlcə, şaxəsiz quruluşlu 5 bucaqlı çəkirik, skeletini çəkirik uşaqlar burada. Çünki 5 dənə karbon atomu varsa, 5 bucaqlı əmələ gətirəcək. Bu olur normal quruluşlu siklopentan. Sonra ikincidə isə karbon atomlardan 4-ünü halqa şəklində yazırıq, birini radikal şəklində, yəni kənarda yazırıq, şaxa şəklində yazırıq və burada əsas həlqə, yəni sikl, 4 bucaqlı olduğuna görə demək bu siklobutandır. Bu isə metil radikalıdır, onda deyəcək metil siklobutan. Burada artıq karbon atomlarının uşaqlar ikisini demək biz çıxardırıq həlqədən kənara və bu vaxtı, demək bir dənəsi də buradadır uşaqlar, ikisini çıxardırıq və bunlar gördüyünüz kimi qonşu karbon atomlarına da birləşə bilər, eyni karbon atomuna da birləşə bilər və etil radikalı şəkilində bir karbon atomuna da birləşə bilər. Belə olan halda deyəcəyik 1,2-dimetilsiklopropan, burada deyəcəyik etil siklopropan, burada isə deyəcəyik 1,1-dimetilsiklopropan. Və beləliklə pentanın demək bu tərkibli, yəni tərkibində 5 dənə karbon atomu olan sikloparafinin 5 müxtəlif sikl almaq olur. Bundan əlavə həndəsi izomerliyə də rast gəlinir. Bu həm də ki obliki izomerliyə də rast gəlinir. Əvvəlcə həndəsi izomerliyə baxaq uşaqlar. Həndəsi izomerlik necə olur bunlarda? Demək, siklin əsas siklin yerləşdiyi müstəvidə əgər radikallar varsa, əvəz edici eyni tərəfdə olursa, radikal əvəz edici eyni tərəfdə, bax görürsünüz, siklin yerləşdiyi müstəvi burdadır. Və bu radikallar, yəni əvəz edicilər eyni müstəvidə olanda siz, görürsünüz, hidrogen atomları aşağı müstəvidə, metil radikalları isə yuxarı müstəvidədir. Yox, müxtəlif müstəvilərdə olarlarsa, metil radikalının biri yuxarıda, biri aşağıda olarsa, siklin yerləşdiyi müstəviyə nəzərən. Onda olur trans və beləliklə sikloparafinlər də həndəsi izomerlik əmələ gətirə bilirlər. Məsələn, burada gördüyünüz kimi 1,2-dimetil siklopropanın molekulunda metil qrupları siklin eyni tərəfində, fikir verirsiniz, eyni tərəfindədir, hidrogenlər isə eyni tərəfindədir və
Bunlar, bu əvəz edicilər, eyni müstəvidə, eyni qruplar eyni müstəvidə olanda sis formanı əmələ gətirir. Və onda deyəcəyik, sis 1,2-dimetil siklopropan. Burada isə müxtəlif tərəflərdə olduğuna görə sikldən gördüyünüz kimi hidrogen atom bir aşağıda, bir yuxarıda, metil radikalları isə bir aşağıda, bir yuxarıda. Onda deyəcəyik, trans 1,2-dimetil siklopropan. Bunlarda optiki izomerlik əvvəlki siniflərdə olduğu kimi, yəni ki, burada da karbon atomlarının sayı artdıqca artmağa başlayır. Və beləliklə, bunlarda da həndəsi izomerlik mövcuddur. Uşaqlar, bugünkü dərsimiz, yəni öyrənəcəklərimiz bu qədər. İndi isə gəlin, öyrəndiklərimizi yoxlayaq. Kitabınızda belə bir məsələ var. 1-1-2 3-metil siklopropandan fərqli olaraq 1,2-dimetil siklopropan sis və trans izomerlikləri əmələ gətirir. Səbəbini izah edin. Bunu əvvəlki dərslərimizdə, yəni əvvəlki siniflərdən də sizə məlum idi ki, əgər karbon atomlarında eyni növ əvəz edicilərin sayı 2-dən çox olursa, həmin birləşmələr sis trans izomerlər əmələ gətirmir. Gəlin, indi mən onu yazaraq sizə göstərim. Demək, biz çəkirik həmin bu birinci maddəni. Bir, bir, iki, tri, metil, siklopropan. Baxın, uşaqlar, görürsünüz burada əvəz edicilər üçü də eynidir. Və burada da karbon atomunda hidrogen atomları yoxdur artıq. Hər karbon atomunun 4 rabitəsinin 4-ü də karbonla birləşib və siklin müstəvisinə nəzərən üçü də oxşar olduğuna görə sis trans izomerlər əmələ gətirmir. Amma 1,2-dimetil siklopropan isə indi çəkib göstərirəm. Baxın, görürsünüz, 1,2-dimetil siklopropandır. Burada hidrogen atomları aşağıda olanda və metil radikalları yuxarıda olanda sis formanı əmələ gətirir. Yox, əksinə, biri aşağıda, biri yuxarıda olanda isə trans formanı əmələ gətirir. Demək, bunun səbəbi odur ki, uşaqlar, bundan əvvəlki dərslərimizdə bir-bir bu izomerlikləri qeyd edəndə, həndəsi izomerlikdən danışanda biz deyirdik ki, karbon atomlarındakı hidrogen atomları əgər 2-dən artıq eyni radikalla, əvəz edici ilə əvəz olunarsa, bu cür karbohidrogenlər sis trans izomerliklər əmələ gətirə bilmirlər. Beləliklə, uşaqlar, bugün dərsimiz bu qədər. Mən yerdə qalan tapşırıqları tövsiyə edirəm ki, özünüz işləyəsiniz və tövsiyəm budur ki, uşaqlar özünüzü virusdan və ətrafınızdakıları virusdan qoruyasınız. Bunun üçün mütləq gigiyenik qaydalara ciddi əməl etmək lazımdır, məsafə gözləmək lazımdır və deyilənlərə əməl etmək lazımdır. Sağ olun uşaqlar, növbəti dərslərdə görüşənə qədər. Hello, dear 10th graders. Welcome to our lesson. In our today's lesson, we are going to speak about English-speaking countries. So let's get started. Sit closer. You will learn a lot of interesting things. So English is a global language. English is spoken as a first and official language in many countries of the world and on every continent. English is spoken as a first language in countries like Great Britain, the United States of America, Australia, Canada, and in countries like Nigeria, Jamaica, Singapore. And more than 430 million people speak English as an official language in many Asian countries like India, the Philippines, and in many African countries like
Cameroon and Gambia. English is also spoken as the official language in many international organizations. For example, the United Nations, or for example, Greenpeace, European Union, Olympic Committee, and in others. English is a language of business, language of communication, medicine, sport, technology. If you want to be a tour guide or a journalist, you need to know English, or if you are planning to work with computers, it's very useful and needable for you to know English. English is very useful and required in many fields, in many spheres. There is a question. Question is tempted. Why did the language that originated in a very small island, Britain, become so important? One of the reasons is that Britain was a strong and colonial power during the 18th and 19th centuries. In fact, by the beginning of the 20th century, the British Empire controlled the quarter of the land in the world. And the British Empire also dominated commerce in countries that were not the part of the British Empire. So the use of the English language gradually expanded to a larger area. And when the British Empire finished, the countries that gained independence maintained the English language as their first and official language. And when the United States of America became dominant world power, the English language became even more important and more popular. You see, these students. And let's speak about the major varieties of English. British English, that is called Queen's English, American English, Canadian English, Australian English, Irish English, New Zealand English. American English is based on British English, but there are some differences in terms, in pronunciation, in intonation, and even in grammar rules. Dear students, you are given exercise number one. What you have to do? You have to complete the passages with the words from the books. Let's see what words we have, and let's do it together. A. Queen's English. B. Words. C. Terms. D. British English. E. Borrowed. F. Language. G. Movie. H. The Americans. I. Grammar. And J. Similar. So, as so many people speak English in so many different countries, there are many different Englishes. The British literary form of English is called Standard English. It is used by the government, the BBC, the universities, and it is often called, what shall we choose here? Of course, Queen's English. It is always called Queen's English. American English is the variety of English spoken in the United States of America. It is a bit different from English in pronunciation, intonation, spelling, vocabulary, and sometimes even in, we'll choose here, I, grammar. Well, then, let's continue. An Englishman goes to the town center to watch a film, while an American goes to downtown to watch a movie. Well, if an Englishman needs a pen, he would ask you, "Have you got a pen?" But if an American needs a pen, he will ask you, "Do you have a pen?" Well, Australian and New Zealand English, also called Australian English, are very, we'll choose here, similar. Well, especially in pronunciation, they are also similar to British English, but there are differences in, we'll choose here, what? Terms and slang. Many terms such as kangaroo, dingo, wombat, and boomerang came from the
Aboriginal language, yes, well. And many others from the Cockney dialect spoken by the first settlers, the Londoners. Canadian English is different both from American English and from British English. It is said to sound like American to Britons and like British to, we'll choose here, the Americans. In pioneer days, Canadians, we'll choose here, which were these students? Borrowed, okay? Canadians borrowed a lot of words from Canadian French. For example, habited, from the native Indian languages came a lot of words, like caribou and totem, and from Eskimo, Canadian English, took anorak, you know that anorak is like raincoat, Inuit, kayak, and others. Dear students, let's continue. Let's speak about American English. When you meet someone in England, your friend, or you will say, hello, how are you? But in America, your friend will greet you like this, hi, what's up? In America, you live in an apartment, but in Britain, in England, you live in a flat. If you are in a hurry, you want to catch a taxi in England, but in America, you will catch a cab, you see? Teen in British English, in American English, we say can. In British English, you buy sweet, you eat sweet, but in American English, you eat a candy. In British English, you eat crisps. In American English, chips. In British English, you can say that you keep your clothes in your wardrobe. While in American English, you keep your clothes in a closet. In British English, we say biscuit. In American English, cookie. In British English, we say maize. In American English, corn. In British English, nappy. In American English, diaper. In British English, we say curtains. In American English, drapes. In British English, we say dungarees. In American English, we say overalls. In British English, you use a lift if you want to go upstairs or downstairs in a block of flats. But in American English, you use an elevator in a block of apartments. Rubber in British English, eraser in American English, autumn in British English, fall in American English. Then tap in British English, faucet in American English, torch in British English, flashlight in American English, chips. You see, in American English, we eat fries. We say, I like eating fries in American English. Rubbish in British English, you will say, for example, there is a lot of rubbish. In American English, you will say garbage. Then petrol in American English, gasoline. Motorway in American English, highway. Then bonnet of the car in American English, you will say the hood of the car. I like eating jelly, I'll say in England, but in American English, I'll say, I like eating jello. You see the difference in spelling. Then, this is your number plate. You have a number plate in front of your car or at the back of your car. Or you can say license plate. License plate in American English. You stand in queue in Britain, in England, but in America, you stand in line. Post in British English, mail in American English. As we spoken before, we say we watch a film in England. In America, we watch a movie. Pajamas or pyjamas, there is a difference in spelling. And you wear trousers in England. In America, you wear pants. Then we say sellotape or scotch tape in American English, and we can also say pavement in British English, and sidewalk in American English. Sneakers, you see, in American English, trainers in British English, soccer,
You play soccer, you play football in Britain. In British English, we say underground or tube. Yes, but in American English, we call subway. And pay attention, dear students, tire. They sound similar, but they are different in their spelling. In British English, we say lorry. In American English, track. In British English, you use the boot of the car. In American English, trunk of the car. In British English, you go on a holiday. In American English, you go on a vacation. Then, waistcoat. Waistcoat, in American English, we say, I'm wearing a vest. Then, windscreen wiper the car has. Yes, windscreen wiper. In American English, we'll call it windshield wiper. I have a garden, but in American English, you can say, I am sitting in my yard. And zip in British English, zipper in American English. Dear students, there are a lot of words, but in our today's lesson, I have presented to you only just part of these words. And let's speak about the spelling rules. When you text something on your computer, sometimes you can see that your computer underlines in red, because this computer, all computers, have been produced in China, and their alphabet is based on American English. So in American English, we leave out the letters U, for example, the letter U. We don't write color with the letter U, or for example, favorite. We make it more simple. Color, you see, or favorite, pay attention. Then in British English, we write center, for example, theater, and these words end in T-R-E. But in American English, these words end in E-R, and even it's much easier. Center, you see, liter, theater. When you say, for example, apologize, realize, we use the letter S in British English. But in American English, we write the letter Z. Realize, apologize. In British English, we write traveling, for example, modeling or ruling with double L. But in American English, we leave out one L. We write with a single L, with one L. For example, traveling, you see, modeling. Woolen. Well, dear students, and now I would like to give you a little information about words that are used in daily conversation, and they have been borrowed from different languages. Let's start with the Turkish word. The Turkish word kiosk. Dear students, kiosk means a small booth or stand with someone serving you. You can see a kiosk in a shopping mall and for purchasing something. You can also see a kiosk in the airport, and you can see a sign, for example, for fast check-in for your flight, you can use a kiosk. In this meaning, it means a small just machine where you put your passport and it automatically prints out your tickets. For example, I went to the kiosk to buy a ticket for the train, or I use the kiosk to check in early for my flight when you didn't have to stand in queue or in line. You use the kiosk. The next word that came into English from the Chinese language, gung-ho. You are so gung-ho, for example. It means you are eager, you are enthusiastic. My very organized friend was gung-ho about organizing my closet. Or I wasn't gung-ho about filling in all the forms. So the next word came from the Japanese language. Tycoon, not typhoon. You know typhoon. It's strong tropical storm with winds. But this is tycoon. Tycoon means a wealthy, powerful person. For example, the oil tycoon used his money to help other people. Or Elon Musk has become a tycoon in the space industry. The next word came from the Yiddish language, klutz. Klutz means a clumsy person.
For example, my little son was such a class and dropped a cup of coffee on my lap or on me. Or my friend is such a class, she falls down the stairs. Well, and the next word came from the Hindi language, the student, loot. Loot, it means goods or items or property taken by an enemy. This word can be used in serious sense as well as in light-hearted meaning, in light-hearted sense. For example, the soldiers took some loot when they invaded the city. Here we use in a serious sense. Or we can say, on Nowruz holiday, I looted my daughter's pahlava. We can say, or I took my daughter's loot. Pay attention, the word loot can be used as a noun and as a verb. Well, the next word came from the Portuguese language, lingo. What is lingo? Lingo is a specific vocabulary that different fields use. For example, once I learned some mechanical lingo, I was able to describe my car problem to the mechanic. Okay? Or when you give someone advice, you can say that it's the best way to avoid lingo when you are talking to someone outside your field. And this word came from the Spanish language, savvy. Savvy means having practical knowledge to make good choice or judgment. For example, I lack mechanical savvy, so if I have trouble with my car, I'll have to ask my brother for help. Or people who are financially savvy make good accountants. You see these students? And the last word that has come from the Greek language, kudos, means kind of achievement, praise for doing something well. For example, my teacher gave me kudos for the presentation. Or kudos, we say congrats that won the competition. So, my dear students, I think you have enriched your knowledge. You have learned some more things about English-speaking countries. I think that this lesson was productive for you. Thank you very much for watching me. Until the next time, I'm telling you bye. Take care. See you. Salam değerli onuncular. Bugünkü coğrafya dersimiz dünyanın siyasi haritasının formalaşması ve ülkelerin geosiyasi mövqeyle bağlı olacak. Bu ders sayesinde siz dünyada baş veren siyasi proseslerin dünyanın siyasi haritasının formalaşmasına təsirlerini müəyyən edecek, eyni zamanda ülkelerin geosiyasi mövqeyini değerlendirmeyi bacaracaksınız. Bugünkü günümüzün əsas sualı yer kürəsində mövcud olan ölkələrin tarixi coğrafi inkişafı və mövqeyi siyasi xəritədə necə əks olunmuşdur olacaq. Və biz bu sual ətrafında düşünərək bugünkü mövzumuzu daha dərindən dərk etməyə çalışacaq. İlk öncə yer kürəsində mövcud olan dövlətlər haqqında qısa məlumat vermək istəyirəm. Hal-hazırda yer kürəsində 230-dan çox dövlət var. Təbii ki, dövlətlərin çox olması onlar arasındakı qonşuluq mövqeyinin daha da sıxlaşmasına və ölkələr arası münasibətlərin yer kürəsinə daha böyük vüsət almasına şərait yaradır. Və ölkələrin formalaşması təbii ki, tarixi bir proses olmuşdur və tarixi dövrlər ərzində müəyyən siyasi xəritədə baş verən dəyişikliklər təbii ki, özünü bu fonda göstərir. Və biz yer kürəsində siyasi xəritənin formalaşmasının tarixi dövrlər ərzində necə dəyişməsinə gəlin diqqət yetirək. Biz bu dəyişikliyi əsasən 4 dövr üzrə təhlil edəcəyik. Qədim dövr, orta əsrlər dövrü, yeni dövr və ən yeni dövr olaraq səciyyələndirəcəyik. Gəlin xəritə üzərində həmin dövrlərdə baş vermiş siyasi xəritə dəyişikliklərini gəlin şərh edək. Qədim dövr əsasən qədim quldar dövlətlərin yaranması ilə bağlıdır və eramızdan əvvəldən bizim eranın 5-ci əsrinə qədər olan tarixi bir dövrü əhatə edir. Bu dövrdə bildiyimiz kimi həm eramızdan əvvəl ibtidai icma quruluşu, daha sonra quldarlıq quruluşu, 5-ci əsrə qədər bu quruluşun davam etməsi, quldar dövlətlərin, şəhər dövlətlərin yaranması, qədim Yunan-Roma imperiyasının eyni zamanda biz bir sıra qədim Misirin formalaşmasını, Hindistanın, Çinin formalaşmasını, Karfageni və s. biz misal çəkə bilərik. Həmin dövrlə bağlı olan tarixi mənbələri siz
tarix dərsindən də keçirsiniz və orada olan dövlətlərin hər biri təbii ki, qədim dövrü xarakterizi edir. Orta əsrlər dövrü əsasən 5-ci əsrdən 15-ci əsrə qədər olan bir dövrü əhatə edir. Artıq dünyanın siyasi xəritəsi bir qədər mürəkkəbləşir və həmin dövrdə əsasən feodal dövlətlərin formalaşması və onlar arasında iqtisadi münasibətlərin yaranması təbii ki, dünyanın siyasi mənzərəsində bir sıra dəyişiklikləri özündə ehtiva edir. Və biz həmin dövrə aid olan ölkələri ümumi şəkildə yəni səciyyələndirsək, qədim dövr imperiyaları, xüsusilə orta əsrlər dövrün imperiyaları bu dönəmin əsas deyək ki, dəyişikliyi hesab olunur. Və biz orada Osmanlı İmperiyasının yaranması, eyni zamanda Səlcuqların formalaşması, Avropada baş verən bir sıra dəyişikliklər təbii ki, bu siyasi xəritənin formalaşmasının əsas əlamətləri hesab olunur. Yeni dövr isə 15-ci əsrdən təxminən 1-ci Dünya Müharibəsinin başlanmasına qədər olan bir dövrü əhatə edirdi və yeni dövr böyük coğrafi kəşflər fonunda Avropa sivilizasiyasının dünyanın digər regionlarına səyahətləri, o ərazilərdə möhkəmlənməsi və bunun fonunda müstəmləkələrin artması kimi səciyyələndirilə bilər və həmin dövrün əsas yəni xarakteri, xüsusiyyəti müstəmləkələrin daha da böyük yayılması idi. Və biz yeni dövrün sonlarında artıq bu müstəmləkə siyasətinə qarşı dünya ölkələrinin bir-biri ilə dünyanın bölüşdürülməsi ilə bağlı olan müharibələrini biz qeyd edə bilərik ki, bu da ilk başlanğıcını 1-ci Dünya Müharibəsinə qoydu. Və 1-ci Dünya Müharibəsi məhz müstəmləkə siyasətinə qarşı olan müharibə hesab olunurdu və yeni dövrün son mərhələsi hesab olunur. Ən yeni dövr isə artıq dünyanın müasir siyasi xəritəsinin formalaşmasını özündə əks etdirir. Birinci Dünya Müharibəsinin başlanmasından bugünə qədər formalaşan bir dövrdür. Təbii ki, onun da içərisində müəyyən yarım dövrlər mövcuddur. Gəlin, onları da sizinlə bərabər səciyyələndirək. Birinci Dünya Müharibəsindən İkinci Dünya Müharibəsinə qədər olan dövr. Bu dövrdə təbii ki, dünyanın bölüşdürülməsi prosesi davam edir. İkinci Dünya Müharibəsinə 1960-cı illərə qədər olan dövr, İkinci Dünya Müharibəsindən sonraki artıq dövrünü biz səciyyələndirə bilərik ki, sosialist dövlətlərinin yaranması məhz bu qrupa daxildir. Hal-hazırda da dünyada sosialist dövlətləri qalmaqdadır. Biz bunlara Çindir, Kubadır, Vietnamdır, Laosdur, yəni bu kimi dövlətləri misal çəkə bilərik. Eyni zamanda 20-ci əsrin 60-80-ci illərini əhatə edən dövr idi ki, bu dövrdə artıq dünyada bir sıra dövlətlərin, xüsusilə Afrikada olan ölkələrin müstəqillik əldə etməsini biz aid edə bilərik. Daha sonra 20-ci əsrin 90-cı illərindən indiyə qədər olan dövrdür ki, artıq son prosesləri tarixi məlumatlar əsasında siz səciyyələndirərək bu dövrə daxil edə bilərsiniz. Artıq dünya ölkələrinin müstəqillik əldə etməsi, müstəmləkə siyasətinin demək olar ki, yox olması kimi səciyyələndirilə bilər. Və biz ölkələrin ümumiyyətlə bu cür siyasi xəritədə formalaşması, hansısa bir ölkənin parçalanması, yeni bir dövlətlərin yaranması və ölkə daxilində baş verən prosesləri biz dünyanın siyasi xəritəsində baş verən dəyişikliklər kimi səciyyələndirəcəyik. Və bu dəyişikliklər iki qrupa bölünür, kəmiyyət dəyişiklikləri və keyfiyyət dəyişiklikləri. Kəmiyyət dəyişiklikləri əsasən ölkənin sərhədlərinin dəyişməsinə səbəb olur və bu səbəbdən baş verən dəyişikliklərin hər biri kəmiyyət dəyişikliyi hesab olunur. Gəlin, baxaq, görək burada hansı proseslər əks olunmuşdur və onlar kəmiyyət dəyişikliyi kimi necə xarakterizə olunur. Yeni kəşf olunan ərazilərin ölkələrə birləşdirilməsi. Təbii ki, bu ölkə sahəsinin dəyişməsi ilə müşahidə olunur və ona görə bu kəmiyyət dəyişikliyi hesab olunur. Müharibələr nəticəsində ərazilərin zəbt edilməsi. Təbii ki, bu da həm zəbt edən ölkə üçün, həm də ərazisi zəbt olunan ölkə üçün sərhədlərin dəyişməsidir ki, bu da kəmiyyət dəyişikliyi hesab olunur. Ölkələrin könüllü birləşməsi və təbii ki, parçalanması da kəmiyyət dəyişikliyidir. Sərhədlərin dəyişməsi burada özünü daha qabarıq göstərir. Ölkələrin könüllü torpaq güzəştləri, yəni başqa bir ölkə ərazisinə qatılması, həmin ölkədən torpağın çıxması, digər ölkəyə qarışması, təbii ki, bu
aittir kəmiyyət dəyişikliklərinə. Su hövzələrinin qurudulması nəticəsində ölkələrin sahəsinin böyüməsi, bu da son dövrlərdə həm turizmin inkişafı baxımından, həm torpaq ehtiyatlarının artırılması baxımından, eyni zamanda məskunlaşma baxımından, təsərrüfat sahələrinin inkişafı baxımından bugün daha aktualdır və biz dünyada bu cür ölkələrin hansılar olduğunu daha yaxşı bilirik. Amerika Birləşmiş Ştatları, eyni zamanda biz Avropa ölkələrini biz bura nümunə çəkə bilərik. Məsələn, Danimarkanın ərazisində eyni zamanda biz digər, hansı ki sahəsi kiçik olan inkişaf etmiş ölkələr, eyni zamanda daha böyük yayıldığı İran körfəzinin neft əsasən kranının yerləşdiyi ərazidə olan ölkələri biz bura nümunə çəkə bilərik ki, onlar da təbii ki, ölkələrin su sahələrini qurutmaqla daha da böyüdürlər. Eyni zamanda keyfiyyət dəyişiklikləri var ki, keyfiyyət dəyişikliklərinə biz misal olaraq müstəmləkələrin müstəqillik əldə etməsi, yəni hansısa bir asılı ərazi, təbii ki, o ərazinin ölkə sərhədləri mövcud idi, sadəcə əvvəl asılı idi, hal-hazırda müstəqildir, yəni ölkənin daxilində baş verən bir prosesi özündə əks etdirir, ona görə bu keyfiyyət dəyişikliyidir. Dövlət idarə etmə formasının və inzibati ərazi quruluşunun dəyişməsi təbii ki, ölkənin bu daxilində baş verir, o baxımdan keyfiyyət dəyişikliyidir. Dövlətlər arası ittifaq və təşkilatların yaranması və ya ləğvi, bu da keyfiyyət dəyişikliklərinə aiddir. Dövlətlərin müxtəlif təşkilatlarla əməkdaşlıq etməsi təxminən eyni mənanı ifadə edir. Ölkələrin iqtisadi, mədəni və sosial baxımdan inkişaf etməsi, inkişaf etməkdə olan ölkədən inkişaf etmiş ölkəyə keçid etməsi və yaxud da başqa bir nümunə çəkə bilərik, ölkənin paytaxtının yerinin dəyişdirilməsi ölkə daxilində baş verən proses olduğuna görə bu da keyfiyyət dəyişikliyinə aiddir. Elə bir dəyişiklik var ki, bu həm kəmiyyət, həm də keyfiyyət dəyişikliyi kimi xarakterizə olunur. Bu da yeni müstəqil dövlətin yaranmasıdır. Yeni müstəqil dövlətin yaranması, əgər bir dövlətin tərkibindən ayrılırsa, təbii ki, bu kəmiyyət dəyişikliyi hesab olunur. Eyni zamanda o dövlətin idarə etmə forması, əvvəl asılı və hansısa dövlətin tərkibində idisə, hal-hazırda müstəqillik əldə etməsi təbii ki, keyfiyyət dəyişikliyi hesab olunur. Biz dünyanın siyasi xəritəsində baş verən dəyişiklikləri eyni zamanda ölkələrin mövqeyi ilə birbaşa əlaqələndirə bilərik və ölkələrin coğrafi mövqeyinin müxtəlif istiqamətlərdə təhlilləri var ki, biz bunu slaydda görürük. Ölkələrin coğrafi mövqeyi fiziki, iqtisadi və siyasi olmaqla üç qrupda səciyyələndirilə bilər. Fiziki coğrafi mövqeyi adından məlum olduğu kimi təbii coğrafi obyektlərə nəzərən ölkənin mövqeyidir. İqtisadi coğrafi mövqeyi isə əsasən ölkənin iqtisadi inkişafına və yaxud da geriləməsinə təsir edən amillərin məcmusu burada nəzərdə tutulur. Biz iqtisadi coğrafi mövqeyi səciyyələndirən zaman ölkənin dünya okeanına çıxışının olub-olmaması, ölkənin mühüm əhəmiyyətli nəqliyyat yollarının üzərində yerləşməsi, ölkənin qonşuluğunda yerləşən ölkələrin inkişaf səviyyəsinə görə mövqeyi ilə biz müəyyən edirik ki, bu da birbaşa ölkənin iqtisadi inkişafına təsir edir. Təbii ki, burada təbii ehtiyatların da böyük rolu var. Ölkədə mövcud olan təbii ehtiyatlar, onların qlobal miqyasda həmin ehtiyatlara ehtiyaclar bu ölkənin iqtisadi coğrafi mövqeyini xarakterizə edən əsas əlamətlərdir. Siyasi coğrafi mövqe isə ölkənin regionda və yaxud da dünyada siyasi durumu və onun siyasi söz sahibliyi olmasından asılıdır. Bu da onun ətrafında olan qonşu dövlətlərə nəzərən mövqeyini xarakterizə edir. Eyni zamanda ölkələrin biz iqtisadi və siyasi mövqeyini iki baxımdan səciyyələndirə bilərik. Mikro, mezo və makro mövqe olaraq üç qrupda biz bunları təhlil edə bilərik. Mikro mövqe ölkənin qonşu dövlətlərə nəzərən olan mövqeyidir. Mezo mövqe əsasən ölkənin qonşu dövlətlərlə yanaşı regionda olan mövqeyidir. Makro mövqe isə ölkənin dünya miqyasında mövqeyi kimi səciyyələndirilir. Və biz ölkələrin coğrafi mövqeyini təhlil edən zaman mütləq onları ayrı-ayrı istiqamətlərdə ona xas xüsusiyyətlərinə görə təhlil etməliyik ki, ölkə haqqında təfərrüatlı informasiya əldə edək. Dərsimizdə Böyük Britaniyanın coğrafi mövqeyinin müəyyən olunması ilə bağlı tapşırıq var. Təbii ki, siz bu tapşırığı icra edərək həmin mövqeyə aid olan istiqamətləri orada daha yaxşı qeyd edə bilərsiniz. Biz eyni zamanda ölkələrin geosiyasi mövqeyi haqqında
danışmalıyıq. Ümumiyyətlə, son dövrlərdə çox aktual olan bir sahə olaraq formalaşmışdır və coğrafiyanın iqtisadi coğrafiya daxilində bu öyrənilir. Ölkələrin siyasi mövqeyi, onun dünya ölkələri ilə münasibətləri və eyni zamanda biz geosiyasi mövqeyi səciyyələndirən zaman birbaşa geosiyasi roluna təsir edən və dolayı şəkildə təsir edən amilləri də nəzərdən keçirməliyik. Ölkənin geosiyasi rolunu təyin edən əsas amillərə onun iqtisadi gücü, yəni ümumdaxili məhsulun həcmi, hərbi gücü, hərbi gücünə əsasən aiddir ölkənin hərbi büdcəyə ayırdığı xərclər, eyni zamanda ölkənin nüvə potensialı, onun hərbi sahəsində, hərbi sənayesində inkişaf təbii ki, bura daxildir. Eyni zamanda təbii resursların həcmi. Bu birbaşa ölkənin geosiyasi durumunu müəyyən edən amildir. Digər amillərə isə siyasi təsir dairəsi, yəni ölkənin nüfuzu, regional və yaxud da qlobal miqyasda ölkənin nüfuzu, ölkə daxili sabitlik, təbii ki, insanların rifah halının yaxşı olması və ölkələrin daxili çəkişmələrdən azad olması təbii ki, ölkənin geosiyasi rolunu müəyyən edən əsas amillərdəndir. Biz eyni zamanda geosiyasət anlayışını da sizinlə bərabər təhlil edək. Geosiyasət müasir dövrdə yaranmış yeni sahələrdəndir. Təbii ki, tarixi dövrlərdə də bunun müəyyən formaları mövcud olmuşdur. Lakin fundamental bir elm kimi, coğrafiyanın tərkibində inkişafı kimi artıq bunu müasir dövrlə biz əlaqələndirə bilərik. Və geosiyasət əsasən ölkələr arası münasibətləri, onların kənar dövlətlərə təsir dairəsini müəyyənləşdirən əsas elm sahəsidir və bu elm sahəsinin hal-hazırda deyək ki, dünya ölkələri arasında geniş yayılmasının səbəbi dünya ölkələrinin kapitalist münasibətləri fonunda iqtisadi baxımdan inkişaf etməsi və bunun da təbii ki, danışıqlardan keçməsidir. Və biz geosiyasət elminin istiqamətlərinə diqqət eləsək, dövlətlərin geosiyasi maraqları dairəsinin təyin edilməsi bu elmin əsas istiqamətlərindən biridir. Müxtəlif ölkələrlə münasibətlər sisteminin qurulması, eyni zamanda dövlətin maraqlarının təmin edilməsi, metodlarının işlənilməsi. Təbii ki, bunların hər biri çox vacibdir, lakin dövlət maraqlarının təmin edilməsi, metodlarının işlənilməsi, burada bir sıra metodlar var ki, biz bunların adını görürük, siyasi metodlar, kulturoloji metodlar, hərbi metodlar və iqtisadi metodlar. Və hal-hazırda dünyada bildiyimiz kimi müstəmləkə siyasəti olmasa da, amma buna oxşar siyasətlər həyata keçirilir ki, məsələn, marionet dövlətlərin formalaşması, yəni güclü iqtisadiyyata malik olan və güclü hərbi gücə malik olan ölkələrin diktəsi ilə siyasət yeridən ölkələrin olması hazırda dünyanın müstəmləkə, iqtisadi müstəmləkəçilik siyasətinin yeridilməsinin əsas istiqaməti kimi dəyərləndirilə bilər. Və bu tip ölkələr hal-hazırda bildiyimiz kimi mövcuddur və onlar güclü dövlətlərin iradəsi ilə çıxış edirlər və onların sözlərini, onların hərəkətlərini təkrarlamaq kimi özlərini dünya miqyasında göstərirlər. Və biz geosiyasət elmini daha yaxşı bilməklə əldə edəcəyimiz bacarıqlar əsasən nələr ola bilər? Biz ölkələr arası münasibətləri təhlil edə bilərik. Eyni zamanda beynəlxalq iqtisadi və siyasi münasibətləri dərindən təhlil edə bilərik və dünya ölkələri arasına beynəlxalq əmək bölgüsünün paylanması, eyni zamanda dövlətlər arası münasibətlərdə iqtisadi və siyasi səbəbləri, təşkilatlanmaları və s. biz qeyd eləyə bilərik. Ölkələrin həm geosiyasi mövqeyi, həm iqtisadi coğrafi mövqeyi, həm fiziki coğrafi mövqeyi təbii ki, ölkələrin yerləşməsindən birbaşa asılıdır. Və hər bir ölkənin özünün yerləşməsi, coğrafi mövqeyi, onun qonşuluq münasibətləri və s. ölkə haqqında dəqiq informasiyalar vermək üçün bizim üçün əsas zəmin yaradır. Və biz dünya ölkələrinin ərazisi anlayışını necə təhlil etməliyik və dünya ölkələrinin ərazisinə hansı deyək ki, obyektlər daxildir. Bunu təhlil etmək üçün belə bir slayt biz ekranda görürük və burada gördüyümüz kimi ölkənin sahəsi bura
Portugalya'nın ərazisidir və Portugalya'nın sahəsinə ilk öncə onun quru ərazisi daxildir. Quru ərazisinin üzərində olan hava məkanı həmin ölkənin sahəsi hesab olunur. Eyni zamanda həmin quru məkanın altındakı yerin təki həmin ölkənin mülkiyyəti hesab olunur. Eyni zamanda əgər həmin ölkə okean və dəniz sahilində yerləşirsə, buradan da su sahəsindən ölkəyə düşən təbii ki pay var. Bu ölkənin sərhədlərindən 12 mil, təbii ki burada dəniz milindən söhbət gedir, aralı olan dəniz sahəsi aiddir, su sahəsi aiddir. Və burada bütün hüquqlar həmin dövlətə məxsusdur. Quru sahəsində hansı imtiyazlara sahibdirsə, 12 millik məhəlli sularda da ölkə həmin imtiyazlara malikdir. Eyni zamanda ölkənin sahillərinin 200 mil aralı iqtisadi zona yerləşir. İqtisadi zonada təbii ehtiyatların istifadəsi həmin ölkəyə məxsus olsa da, digər ölkələrin oradan kommunikasiya, eyni zamanda nəqliyyat əlaqələrindən istifadə etmə imkanları mövcuddur. Bundan sonra neytral zona gəlir ki, orada bütün ölkələr bərabər hüquqlara malikdir və beynəlxalq hüquqlarla həmin ərazilərdə olan imtiyazlar tənzimlənir. Və bir dəniz mili 1850 metrdir ki, bununla milin müxtəlif ölçü vahidi olaraq ölkələrdə fərqli rəqəmləri mövcuddur və siz bunu internet axtarış sistemlərindən istifadə edərək müəyyən informasiyaları əldə edə bilərsiniz. Burada quru mili və dəniz mili anlayışı var, bunların yerin ölçüləri ilə müqayisəsi var və onlar nəticəsində tapılması var ki, siz internetdən bunları axtarıb tapa bilərsiniz. Ötən dərsimizdə biz sizə ümumiləşdirici tapşırıqları təqdim etmişdik ki, onları işləyərsiniz və bugün onlarla bağlı çox qısa mən izahat vermək istəyirəm. Çünki həmin ümumiləşdirici tapşırıqlar birbaşa mövzularla əlaqəli olduğuna görə sizin işləməyiniz üçün çox asan hesab oluna bilər. Ümumiləşdirici tapşırıqlarda bizim ötən dərslərimizdə keçdiyimiz aqlomerasiya, suburbanizasiya, yalançı urbanizasiya və megalopolislərlə bağlı olan məlumatlar əks olunub. Biz burada qonşu şəhər aqlomerasiyalarının birləşməsinin daha böyük şəhərləşmə, məskunlaşma forması olduğunu bilirik. Bu megalopolisə aiddir. İnkişaf etməkdə olan ölkələrdə kənd əhalisinin şəhər ətrafına köçməsi nəticədə yalançı urbanizasiyanın yaranmasına səbəb olur. Ətraf yaşayış məntəqələri ilə birlikdə iri şəhər aqlomerasiya adlanırdı və inkişaf etmiş ölkələrdə əhalinin iri şəhərlərin ətrafında cəmlənməsi isə artıq suburbanizasiya prosesi adlanır. Burada Bakı aqlomerasiyasına daxil olan, lakin xəritə sxemdə verilməyən peyk şəhər soruşulur və yaxud da qəsəbələr soruşulur. Biz burada Bakını, ona aid olan peyk şəhər olan Sumqayıtı görürük, lakin Abşeron və onun mərkəzi olan Xırdalan burada əks olunmamışdır. Biz onları Bakı aqlomerasiyasının bir hissəsi kimi təqdim edə bilərik. Eyni zamanda növbəti tapşırıqda əhalinin sıxlığı soruşulur. Bu da sadə düstur əsasında olduğuna görə bunun izahatına o qədər də böyük ehtiyac duymuram. Siz əhalinin sıxlığını tapmaq üçün əhalinin ümumi sayını ölkənin sahəsinə bölməklə bunu müəyyən eləyərsiniz və hansı kəmiyyətin olmadığı təbii ki o düstur əsasında müəyyənləşdirilə bilər. Eyni zamanda Azərbaycanda şəhər əhalisinin payı və şəhərlərin Bakıya düşən payını düzgün göstərən diaqramları müəyyən edin. Son dövrlərdə Azərbaycanda şəhər əhalisinin payı təxminən 56%-dir. Bu da diaqramda yarıdan çoxu özündə əks etdirir. Bu, birinci diaqrama uyğun gəlir. Eyni zamanda şəhərlilərin Bakıya düşən payı, ümumiyyətlə Bakının Azərbaycanda əhalisinin payını biz səciyyələndirsək təxminən 23% pay düşür, lakin şəhərlilərin ümumi payının içərisində Bakının payı isə 43%-dir. Bu da yarıdan bir qədər azı özündə əks etdirir. Təbii ki, ortadakı diaqram buna uyğun gələcək. Megalopolislərə uyğun gələn şəhərləri qruplaşdırın. Sansan Amerikadadır və ona uyğun şəhərləri biz müəyyən eləyəcəyik və Sakit Okean sahilində yerləşir. Bura aiddir təbii ki, Los Angeles və San Francisco şəhərləri. Yaponiyaya aiddir Tokyo və Yokohama şəhərləri, göllər ətrafı
Chipit megalopolisine ise aiddir. Pittsburgh ve Chicago şehirleri ve siz o uyğunluğu buradan aydın müəyyən edə bilərsiniz. Və Azərbaycanda əhalinin yerləşməsi xəritəsindən istifadə edərək siz sıxlığın artma ardıcıllığını müəyyən eləməlisiniz. Bu da həmin səhifə 159-da əks olunmuş tapşırıqda daha yaxşı ifadə olunmuşdur. Dəyərli şagirdlər, mövzu sonunda verilmiş tapşırıqları, eyni zamanda bayaq təqdim etdiyim tapşırıqları icra edirsiniz və bununla da dərsimizi yekunlaşdırırıq. Özünüzü və ətrafınızdakıları koronavirusdan qoruyun, diqqətinizə görə sağ olun, növbəti dərsdə görüşənədək.